Tərtər rayonunun Cəbhə kəndində yaşayan gənc ailənin 3 övladı dünyaya gəlib. Rayonun təmas xəttinə yaxın yerləşən Yuxarı Qaradağlı kəndində yaşayan Vasif Allahverdiyevin ailəsində dünyaya gəlmiş körpələrin hər üçü oğlandır. Körpələr Bakı şəhərində yerləşən xəstəxanaların birinin doğum şöbəsində doğulub. Normal çəkidə doğulan uşaqların səhhətində heç bir problem yoxdur. Üçəmlərin və onların anası 25 yaşlı Güllər Allahverdiyevənin vəziyyəti isə qənaətbəxşdir. Allahverdiyevlər ailəsinin üçəmdən əvvəl bir oğlan övladları doğulub. Daha ətraflı bölgə müxbirimizin hazırladığı materialda. Allahverdiyevə Gülər. Yox, əvvəlcədən bilmirdim. Sonra Uziyə getdim, Uziyədə bildim ki, üçəmdir. Yəni ki, dövrümüzdə də, yəni ki, nəslimizdə var üçəm. Yəni ki, üç oğlandı, biri də evdədir, dörd oğlan. Normal doğuş deyirdi, vaxtının tez olduğuna görə də keçir oldu. Vəziyyətimiz pisdir, yəni ki, ateş altındadır. Uşaqların adın Əli, birinin adın Əli, birinin adın İbrahim, birinin adın Cümşüd. Burada oğlanın sonu? Yaxşıdır, yəni ki, də yaxşı istəyir. Yəni, sevinçlisiniz? Bəli, sevinçlik. Yəni, gələcəyin dördə əsgərini görürsünüz? Allah verdiyi vas. Bir oğlum vardı, indi üç olubdur. Çox sevinçliyəm. Cəbhə bölgəsində yaşayırıq. Xahiş edirəm ki, yardım eləsinlər. Artıq dörd oğlunuz? Bəli. Yəni, gələcəyin dördə əsgərini görürsünüz? Bəli. Belə deyək. Necə bir istəyir? Yaxşı istəyir. Həla. Adlarını nə qoymuşsunuz? Cümşüd, Əli, İbrahim. O bir soğumuzun adı nədir? Allah verdi. Onun neçə yaşı var? 3 yaş. 3 yaşı var. Neçə ildə ailəsiz? 4 il. 4 ildə ailəsiz. Bəli. Yəni, bu üçəm uşağın atası olmaq necə bir hissi? Yaxşı, əla. Yəni, sevinçlisiniz? Bəli, bəli. Allah verdiyə Cümşüd Surxay oğlu. Mən Cəbhəyanı bölgədi. Burada hər şey ola bilər hər an. Mən sevincimdən hədd hüdum yoxdur da, mənim nəvələrimdir. Biri, sən babası olmaq necə bir istəyir? Gözəl, çox, çox sevinirəm. Bir də ki, nə bilim valla. İndi bunların belə deyək ki, əvvəlcə neçənci nəvələrdir bunlar? Bunlar 10-cu nəvəmdir. 10-cu, bu 3 dənə ilə o nəvələrdir sayılır. Hə, 10, hə. Ümumiyyətcə, əvvəl nəslinizdə belə bir hal olub? Bəli, əvvəl nəslimiz olub, belə ekizlər olub, indi yenə başımıza gəlib, biz bunu bilmirdik. Gəlin Uziyə düşəndən sonra gördük ki, əvçəmdir. Az yaşlıların babasının dediyinə görə bu fakt nəsildə ikinci dəfədir ki, yaşanır. Qeyd edək ki, Yuxarı Qaradağlı kəndi qoşunların təmas xəttinə ən yaxın yerləşən yaşayış məntəqələrindən biridir. Cəbhə kəndi erməni hərbiçiləri tərəfindən intensiv olaraq atəşə məruz qalır. Mən şeydə